Azərbaycana qələbə bəxş edən, özü isə şəhidlik zirvəsinə ucalan qəhrəman oğullardan biri, kəşfiyyatçı İlyas Nəsirov. Düşməni hələ aprel döyüşlərindən sarsıdan igid hərbçimiz vətən müharibəsində də böyük şücayət göstərdi. Cəsur kəşfiyyatçı Füzuli, Cəbrayıl, Qubadlı uğrunda döyüşlərdə qəhrəmancasına vuruşdu. Anası Sona xanım deyir, qələbəni görmək ona qismət olmasa belə, İlyas özü qələbəsini qazanmışdı. Şuşaya kimi gedib daxil olmuşdu. Bu müharibədə onun xüsusi işi var idi. Əməliyyatlara gedəndə həmişə qalib qayıdıb gəlirdi. Hətta mühasirə zamanı onlar mühasirəyə düşmüşdülər. Öz yanındakı yoldaşını, yaralı yoldaşını da alıb çiyninə 7 kilometr yol qət eləmişdi. Bir bu işlə deyil, o hətta öz komandirini də Lələtəpə dövründə, oranı azad eləyəndə də öz komandirinə də yardım eləmişdi. Hamıya istəyərdi ki, yardım eləsin. Öz ağzının çörəyini bölərdi. İlyas indi də ki, şəhid oldu. Allah bütün şəhidlərin analarına səbir versin. Bu şəhidlik elə şeydir ki, bütün hər şeydən yüksək. Allahın özünün yanında olan deməkdir. İlyası bir biz deyil, bütün kənd, bütün rayon fəxr edir İlyasla. Beylaqan rayonu Milabad kəndində anadan olan İlyas 2007-ci ildə hərbi təhsilini başa vurandan sonra kəşfiyyatçı kimi xidmətə başlayıb. Hərbi sahədəki uğurları isə ona bir çox mükafatlar qazandırıb. Hərbi xidmətdə fərqlənməyə görə, qüsursuz xidmətə görə, Silahlı Qüvvələrin 95 illiyi yubiley medalı ilə təltif olunmuşdu. Aprel döyüşlərindəki cəsurluğuna görə isə 2016-cı il aprelin 19-unda Prezident tərəfindən igidliyə görə medalla mükafatlandırılmışdı. Onun yoldaşlarının dediyini deyirəm, Lələtəpə alındıqdan sonra içəri daxil olanlar, hər bir şəxs deyir ki, otaq təmizdir, içəri daxil olmaq olar. Ancaq İlyas bu zaman hiss edir ki, otaqda erməni əsgəri var, tam silahı doldurmuş halda içəri daxil olanları həmin anda vuracaqdı. Və bunu eşidən İlyas həmin anda həmin ermənini həmin dəqiqə silahla vuraraq məhv etmişdir. Deyilənlərə əsasən bir gün erməni postuna keçirərək, o qədər qorxmaz insan idi ki, ermənilər hətta düzülüşə düzülən zaman onların sırasında dururdu. Onlar bunu hiss eləmirdi. O ermənilərin, belə deyək, qorxulu yuxusuna çevrilmişdir. Vətənə həqiqətən də çox bağlı idi, belə deyək də, övlətlərindən da öndə tutan insan idi vətəni. Mən fəxr edirəm ki, mənim İlyas kimi yoldaşım var. Çox şükürlər olsun ki, artıq biz qələbə çalmışıq. Şəhidlərimizin qanı yerdə qalmayıbdı. Vətən yolunda son nəfəsinə dək vuruşan İlyas Nəsirov oktyabrın 21-də şəhadətə yüksəldi. Onun yadigarları Ömər və Ziba bütün azərbaycanlılar kimi adı şanlı tariximizə yazılan qəhrəman ataları ilə fəxr duyacaq. 40 gündür qurumur gözümün yaşı, ağardı anamın qara saçları. Atasız göynək ürəyimin başı, istəyirəm bir daha görüm atamı. Atamdan fəxr edirəm, Qarabağ Azərbaycandır.